Hər vaxtınız xeyir, ayrı bir izləyicilərə artıq anonslarımızdan da sizə təqdim eləmişik. Bugün hansı mövzu ətrafında danışacağıq. Yenə diqqətiniz bizdə olsun. Bir saat ərzində sizə dəyərli olan informasiyaları çatdıracağıq və doktorumuz da sizə bu barədə ətraflı və geniş məlumat verəcək. Sualları olan da buyura bilərlər. Canlı yayımdayıq. Canlı efirimizin nömrələri ilə indidən etibarən aktivdir və doktora birbaşa müraciət etmək istəyən tamaşaçılarımız üçün də nömrələrimiz ekranda olacaq. Birazdan göstərəcəyik onları da efirdə və sosial şəbəkələrdən də həm verilişimizi, həm də klinikanı izləyə bilərsiniz və bu barədə də ətraflı məlumat əldə etmək imkanınız var. Doktorumuza sizə təqdim edirəm, müzakirəmizə başlayaq. Tibb bölümləri doktoru, Nərgiz Klinikasının direktoru, Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin sədri Məlahət Qəhrəmanova. Bitkilərin Sirli Dünyası kitabının müəllifidir. Bir neçə patentə sahibdir. Hepatit B, qaraciyər müdafiə edici, ödqovucu iltihab əleyhinə alınmış dünya patenti 159 ölkə tərəfindən tanınır. Bir çox beynəlxalq forumlar, seminarlar və simpoziumlarda iştirak edib. 23-dən çox məqaləsi dərc olunub. Türkiyədə beynəlxalq altın gör mükafatına Koreya Respublikası Əqli Mülkiyyət İdarəsi və Koreya Qadın İxtiracılar Birliyi tərəfindən qızıl, gümüş, bürünc medallara, həmçinin Koreya İxtiracı Qadınlar Beynəlxalq Akademiyasının xüsusi mükafatına layiq görülüb. Azərbaycan Respublikası Patent və MTə Nişanları Mərkəzi tərəfindən ixtiracılıq sahəsində 5-ci Respublika müsabiqəsinin qalibi, Makedoniyanın Əqli Mülkiyyət İdarəsi tərəfindən, o cümlədən Gürcüstanın Qızıl Runa sərgisinin patent təşkilatçılığı tərəfindən diplomlarla təltif edilib. Saç kökünün bərkidilməsi vasitəsinə görə Vyetnam patent təşkilatçılığı tərəfindən diploma və xüsusi mükafata layiq görülüb. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Doktor, hazırladığınız o dərmanlar insanlara yanaşmamız nəinki ölkəmizdə, ölkədən xaricdə də artıq məşhurdur. Siz öz sözünüzü demirsiniz bu sahədə. Bugün sizin yanınıza müraciət edən insanlar ən azından nəticəsini görürlər və sizin yanaşmanızın bariz nümunəsidirlər. Bugün saç tökülməsindən danışacağıq. Düzdür, insanlar istəmirlər ki, saçları tökülsün. Ən çox da bu kişi cinsində özünü göstərsə də, amma bu xanımlarımızda baş verirsə böyük bir faciəyə çevrilir. Müəyyən xəstəlik səbəbindən ola bilir, dəri şikayətlərindən ola bilir, siz danışacaqsınız. Buyurun. Təbii ki, həqiqətən də bugün saç tökülmələri çoxdur və buna daha çox tez-tez rast gəlirik, istər qadınlar arasında, istər kişilər arasında. Yəni, bu qaçılmaz bir mövzudur. Bugün doğrudan çox qlobal bir mövzudur və müraciət edən xanımların arasında çoxları pariklə gəzir. Və təbii ki, bu da insanlara həm psixoloji, həm mənəvi, hər tərəfli onlara mənfi təsir göstərir. Bu xəstəliyin bir çox yaranma səbəbləri var. Saç tökülməsi dedikdə, saçlar da orqanizmin bir orqanıdır, deyərdim. Çünki saçlar orqanizm üçün bir mikroorqanizmdir ki, təbii ki, bəli, o da orqanizmdən qidalanır. Saç burada öz-özünə bitmir ki, saçı qidalandıran orqanizmamız var ki, bir çox xəstəliklər səbəbindən də saçlar təbii ki, tökülə bilər. Saçların tökülmə səbəblərindən əsas bir neçəsini sadalamaq istərdim ki, hansı xəstəliklər zamanı saçlar daha çox tökülür. Bugünkü günün ən aktual mövzusu stres faktorları. Bu qaçılmazdır və stres faktorları özü də saç tökülmələrində başlıca rol oynayır. Endokrin və hormonları, məsələn, hormonal dəyişikliklər, mədə-bağırsaq xəstəlikləri, vitamin çatışmamazlıqları, mineralların çatışmamazlıqları daha çox saçlarda özünü biruzə verə bilir. Təbii ki, orqanizmdə hər hansı bir narahatçılıq olarsa, istər daxili orqanlarda, istər saçın yerli xəstəliklərində təbii ki, bu saç tökülməsinə təsir edir. Bəzən çox rast gəldiyim bir mövzuya toxunmaq istəyirəm ki, gələn xəstələrin içərisində saç dibinin həddindən çox iltihaflı olması və saçda olan qızartılar, yağlılıq, kəpək, bəzən dəri, saçın dərisi bütün, məsələn, səpki, irin, iltihab içində olur. Təbii ki, sağlam dəri olmadıqda o saçı necə saxlaya bilər? Və bunun da əsas bir çox səbəbləri var ki, bugün sebariyalardır və həmçinin genetik faktorlar olsa da, irsi faktorlar təbii ki, özünü göstərir və saç dibində olan yağlılıq, kəpək, səpki, məsələn, dəmirovlardır, göbələkçiklərdir. Bunlar özləri də saçları tökür. Hətta qırxan dəmirov deyirik. Bu dəmirovlar özləri də saçın, görürsən ki, elə bil ki, qırxılıb, nöqtələr qalır, saç tamamilə tökülür və keçəlliyə doğru gedir. Bu kimi əlamətlərlə biz çox tez-tez rastlaşırıq və bugün deyərdim ki, çox yayılmış bir mövzudur.
Və illərlə yeni yetməlik dövründə, yəni bu daxili sekret çevrəzlərinin də problemi olur. Yetkinlik dövründə yeni yetmə uşaqlarda daha çox bu sebariyalara rast gəlinir ki, bunlar da vaxtında düzgün müalicə almadıqda 20 yaş, 25 yaş, 30 yaşda o qədər davam eləyir ki, bu da sonralar daha çox fəsadlara gətirib çıxarır. Bəli, dərinləşir. Təbii ki, irsi faktorları biz damırıq. Genetik faktorlar var, əksəriyyət qadınlarda da genetik faktorların kişi tipli tökülməsinə gətirib çıxarır. Burada endokrinologiya çox böyük rol oynayır və biz klinikamızda yanaşı paralelində müalicələrə keçdikdə bunları vurğulayacağım. Aparılır ki, bunlar da bir neçə mütəxəssis də ora qoşula bilir. Nevropatologdur, endokrinologdur, mən bəzən xəstələrin vəziyyətindən asılı olaraq paralel biz müalicələri aparırıq. Yəni, bunlarda deməkdə məqsədim odur ki, saç problemini həll etmək o qədər asan deyil. Bugün, məsələn, səhifələrdə çox görürük, cürbəcür lasyonlar, şampunlar, cürbəcür müalicə metodları, yerli olaraq gündə bir reklam olur ki, hansısa lasyon, hansısa yağlar, hansısa... Bu, təbii ki, hər kəsin öz ixtirasıdır, hər kəsin öz mən həminin işinə hörmətdən yanaşıram. Ola bilər ki, onlar kiməsə daha yaxşı təsir eləsin. Amma orqanizmdə olan patologiyaları nəzərə almadan aparılan müalicələr hər görülən bir şeyi, məsələn, xəstələr gəlir, filan reklamda, filan yerdə nə, kim harada nə görür, başına yaxır. Yəni, kim belə güzələr? Bu belə düzgün deyil. Yəni, mən maskalardan istifadə elədim, bunu istifadə elədim, belə düzgün deyil. Siz ilk öncə diagnozu dəqiqləşdirməli və dəqiq müayinə olunmalı. Saçın problemi aşkarlandıqdan sonra müalicə aparılmalıdır. Hər olunan bir şeyi istifadə etmək o qədər də düzgün deyil. Sebariyalar çox yayılmış mövzudur. Çünki kimi dinlirsən, deyir ki, səhər başımı yudum, axşama kimi saçım yağlanır. Və bu kimi hallarda çox insanlar şikayət edir və çox insanlar müraciət edir. Və bu sebariyalar uzun müddət davam edən bir xəstəlikdir. Burada mütləq daxili orqanlar nəzərə alınmalıdır. Əgər daxildə olan patologiya nəzərə alınmırsa, təbii ki, bu saçların müalicəsi uzanır və xəstə istədiyi effekti görməyə bilir. Saç müalicəsi uzun müddətli müalicədir və düzgün və dəqiqlik sevir. Və orada hər hansı bir patologiyanı aradan qaldırmadan o müalicəni aparmaq o qədər də məqsədə uyğun deyil və xəstə nəticə ala bilmir. Bununla başqa saçın tökülməsinin səbəblərindən biri də total alopeçiyalardır. Alopeçiya xəstəliyi də bugün geniş yayılmış, keçəlliyə aparan bir mövzudur. Xəstələrin əksəriyyətində qaşları tökülür, kifriklər tökülür, halqavari, ocaqvari tökülmələr olur, lokal şəkildə olan ümumi tökülmələrə də rast gəlmək olur və tam keçəlliyə gətirib çıxarır. Bu saç tökülmələri, bu tipli saç tökülmələr mütləq autoimmun xəstəliklərdən xəbər verir və burada dəqiq müayinə aparılmalıdır və düzgün müalicə aparılmalıdır. Həqiqətən də bugün dünyada alopeçiyanın, bu keçəllik xəstəliyinin tam müalicəsi deyərdim ki, yoxdur. Amma şükürlər olsun ki, mən öz balzamlarımız sayəsində məlahət və gel və balzamlarının o ixtiranı edərkən mən bunun üzərində illərlə işləmişəm və indi tam o saçların bərpasına nail oluruq. Bəzən xəstələr deyə bilər ki, mən 3 ay aldım, 2 ay aldım, 5 ay aldım, 1 il aldım, amma nəticə ala bilmədim. Bəli, ola bilir belə xəstələr, amma kim ki davamlı düzgün müalicəsini aparır, onlar tam müalicəsini ala bilir və bəzən saçın dəri altında əmələ gəlməsi üçün vaxt lazımdır və düzgün müalicə metodu lazımdır. Hər hansı bir qarmanal preparatlardan, müəyyən vasitələrdən istifadə edərək müvəqqəti saçların çıxması o müalicə deyil, o müvəqqəti olur və qalıcı olmur. Çox xəstələr gəlir ki, indi düzdür, başqa xarici ölkələrə bugün getmək mümkün deyil. Getdi, orada baxıram ki, məsələn, reseplər gəlir müəyyən, onlar müayinələri gəlir, baxırıq ki, çox çatışmamazlıqlar var və həddindən artıq, məsələn, qarmanal preparatlardan istifadə edirlər və o qarmanal preparatlar da müvəqqəti olaraq onlara təsir edir və bir müddətdən sonra daha çox problemlər yaradır, həm daxili orqanlarda, həm saçın tökülməsini daha da sürətləndirir, ümumiyyətlə tam keçəlliyə aparır. Bunları deməkdə məqsədim odur ki, ilk öncə xəstələr düzgün diagnostikaya üstünlük verməlidirlər. Mən bunu dəfələrlə deyirəm və bütün xəstələrimə tövsiyəm odur ki,
dəqiq diagnozu olmayan müalicəni aparmağın mənası yoxdur. Düzdür, xəstələr analiz vermək istəmir, müəyyən prosedurları aparmaq istəmir, lazımsız prosedurları eləyirlər. Məsələn, onlar elə bilir ki, yüngül, nə isə ucuz bir hansısa lasyonu aldım, istifadə etdim, bundan hər şey bitdi. Ya həkimə çatırlar, bir ay, iki ay bir yerdə müalicə alırlar, deyirlər ki, hər şey tamam olmalıdır, mən tamam sağlam olmalıyım. Belə bir şey yoxdur. Müalicə apararkən dəqiq diagnoz önəmlidir və çox vaxt xəstələr həkimləri günahlandırırlar. Buradan deyəcəm onu. Bəli. Çünki bilirsiniz niyə görə? Həmişə xəstə gəlir ki, mən getdim, o qədər yeri gəzmişəm, o qədər... Baxırsan, gəlində 3 dənə analiz normal yoxdur. Amma o qədər belə danışır ki, mən hər şey eləmişəm. Həqiqətdə heç nə eləməyib. Düzgün diagnoz olmayan yerdə dəqiq müalicə ola bilməz. Ona görə düzgün diagnostika önəmlidir. Mən həmişə birinci xəstələrin diagnostikasına daha çox önəm verirəm. Deyirəm, əgər siz müalicə almışsa, bax, saç diblərində bu qədər qızartı var, yağlılıq var, kəpək var, sızanaqlar var. O sızanaqlar bəzən özləri tük dibini, məsələn, zədəliyir. Təbii ki, tük dibində iltihab olarsa, qızartı varsa, dəri sağlam deyilsə, o tükü necə saxlaya bilər? Tüklər tökülməyə başlayır. Yəni, bunların da dərinin sağalması, bunlar vaxt istəyir. O müalicələr, saçın müalicəsini düzgün aparıldıqda tam effektiv nəticə alırıq. Və biz bir çox xəstələrimizdə deyil, mən deyərdim, mənim yanıma gələn bütün xəstələrin 90%-ında mən tam effektiv nəticə alıram. Ona görə ki, mən bəzən özüm də kömək edirəm, bəzən onların, məsələn, görürsünüz ki, lazım gəldikdə psixologa da yönəldirik, lazım gəldikdə nevropatolog da biz yanaşı müalicələr aparırıq. Bəzən xəstələr var ki, qabaq hissədən xəstələrdə, bu yeni yetmələrdə tüklər qırılmış, yolulmuş formada olur. Bu xəstələrin əksəriyyəti özləri yolur o tükləri. Bəli, bu xəstəliklərlə olan xəstələrimizi biz öz nevropatologlarımızla yanaşı müalicəsini təyin edirik. Əgər endokrinoloji problemi varsa, zob xəstəliyi olan insanlar, şəkərli diabeti olan insanlar, yaşlı nəsil də çox müraciət edir. Bu cür tip tökülmə olan saçlarda da biz hər bir xəstəyə fərdi yanaşırıq və onun tam problemini bilərəkdən mən müalicəni aparmağa çalışıram ki, ona istənilən effekti verə bilək. Ümumiyyətlə, klinikamızda aparılan müalicələr içərisində təbii üsullarla müalicələrə daha çox üstünlük veririk. Zob xəstələrinin özündə də, əgər xəstədə zobu varsa, bundan daha çox əziyyət çəkirsə, biz orada natural müalicəyə daha çox üstünlük veririk və zobun müalicəsini paralel endokrinoloqumuzdan aparırıq. Orada təbii vasitələrdən istifadə edərək, onu bərpa etdikdən sonra paralel saçın müalicəsi də yanaşı gedişli olur. Onda daha effektiv nəticə almaq olur. Bəzi xəstələrdə uzun müddət müalicə almış olurlar və istədikləri nəticəni olmur. Hamı istəyir ki, saçı canlı olsun, gözəl olsun, saçlar parlaq olsun və daxili orqanda. Əgər hər hansı bir parazit varsa, mikroelementlər çatışmamazlığı varsa, vitamin çatışmamazlığı yaranırsa, bugün bilirik çinkdir, vitamin D-di, yeri gəlmişkən onu da deyim ki, bir çox klinikalar Türkiyəyə göndərirlər çinkin analizini müayinə üçün. Amma bugün mən əminliklə deyə bilirəm ki, bizim klinikamızda o reaktivlər tam öz sifarişimlə gətirtmişəm. Çünki bu mənim işimə çox kömək eləyir. O yüzden bizim klinikamızda çinkin müayinə və müalicəsi çox dəqiq aparılır. Vitamin D-nin reaktivlərimizi biz vaxtı-vaxtında alırıq ki, yəni heç bir yerə yox, xəstələrimiz öz klinikamızda bu müayinələrdən rahatlıqla keçə bilsin. Çink, məsələn, A vitamini ilə paralel çox dəqiq orqanizm üçün lazım olandır. A vitamini çatışmamazlıqda çink çatışmamazlığından paralel olur. Və bəzən xəstələr çinki qəbul eləyir, amma A vitamininin orqanizmdə nə qədər olmasını bilmirlər və D vitaminini qəbul edir, kalsinin nə qədər olduğunu bilmirlər. Bunlar bir-birini həll eləyən vitamin və minerallardır. Saç üçün minerallar çox önəmlidir və saçın qidalanmasında vitaminlərdən çox mineralların orqanizmdə normal olması hökmən şərtdir. İstər maqni, istər kalsi, istər fosfor, istər, məsələn, başqa mikroelementlər, çink olsun, bunların hamısı saçın qidalanmasında, saçın orqanizmdə normal olmasında çox effektiv təsiri var. Ona görə də o yüzdən də biz bu müayinələri daha dəqiqliyindən aparmağa çalışırıq və aparırıq klinikamızda və onlar
demək olar ki, sonradan daha yaxşı nəticə almış olsunlar. Biz ümumiyyətlə, biz məsələn, sadalayıram ki, daha çox hansı xəstəliklər? Genetik faktorları deyirik. Bəli, genetik faktorların əksəriyyəti androgen tipli, kişi tipli tökülmələrə daha çox rast gəlinir. Və qadınlarda da buna daha çox rast gəlirik. Kişilərlə bərabər qadınlarda da çoxalıb bu proses. Yəni, görürsünüz ki, qabaq hissədən ancaq keçəlləşmə gedir, tökülmə müşahidə olur. Burada mütləq endokrinoloji müayinələr önəmlidir. İrsi faktor dedikdə hər şey irsiyyətə bağlayıb oturmaq olmaz. Biz bilirik ki, illər öncə heç vaxt məsələn, saçın müayinəsinə, saça bu qədər önəm verilmirdi. 20 il, 15 il bundan qabaq heç kim saçı üçün bu qədər narahat deyildi. Amma bugün insanlar daha çox xarici görünüşə, baxımlı olmaq üçün saça önəm verir. Və təbii ki, genetik faktorlar var. Amma biz genetik deyərək mənim atamda olub, babamda olubsa, məndə də elə tökülməlidir, oturmalıyam, belə bir şey yoxdur. Bəlkə də onlar da vaxtında, anında həmin o patologiyaları aradan qaldırmaqla öz sağlam saçlarını saxlaya bilərdilər. O demək deyil ki, genetik faktor məndə varsa, mütləq nəsil hamısı keçəl olmalıdır. Yəni, bunları nəzərə alaraq düzgün müayinə metodu önəmlidir. Və mən bugün onu da qeyd etmək istəyirəm ki, parazitar xəstəliklərə də toxunmaq istəyirəm. Çox üzr istəyirəm, buna reklamlarımızdan sonra toxunaq, fikrinizi yarımçıq qoymaq istəmirəm. Çox az olacaq reklam fasiləsindən sonra tamaşaçılarımız da diqqətli olsun. Çünki parazitar xəstəliklər nəinki uşaqlarda, böyüklərdə də kifayət qədər özünü göstərir və bu çox yanlış düşüncədir ki, parazit ancaq uşaqda olar. Bu qətiyyən belə deyil, bunu böyüklər də əmin olsunlar və doktorumuz bu barədə danışacaq ki, əslində dediyim bu cümlənin nə dərəcədə önəmi var. Çünki məndə heç nə olmaz deyib, məsələn, körpü uşaqları öpən insanlar özlərini haqq qazandırır. Ki, əşi yox, məndən nə keçəcək, məndə belə bir şey olmaz filan. Yəni, insanlar özlərini haqlı bilirlər bu mövzudu, amma nahaq olduğunuz çox yerlər var. Ümumiyyətlə, uşaqları öpməkdən yaxşı olar ki, vaz keçək, xüsusən də bu dönəmdə. Çünki öz sağlamlığımızdan hal-hazırda əmin deyilik, özümüzün necə olduğumuzdan əminliyimiz yoxdur. Uşaqlara qarşı da bir qədər ehtiyatlı olsaq, çox yaxşı olar. Qısa bir fasiləmiz olacaq. Fasiləmizin ardından biz müzakirəmizə davam eləyəcəyik. Mən ekrandakı nömrələri də sizə demək istəyirəm ki, tək gördüyünüz nömrə efirimizin canlı nömrəsidir. Digər nömrələri yığmaqla isə doktorumuzla əlaqə saxlaya bilərsiniz. Qısa bir fasilə sonra biz müzakirəmizə davam edirik. Reklamlardan öncə doktorumuz parazitlərin mövzusuna toxunmaq istədi. Çünki bu çox aktualdır. Uşaqlar üçün ümumiyyətlə aktualdır bağça və məktəb yaşlı uşaqlar. Başladımı bağça və məktəb bu istər-istəməz yayılır. Çünki körpələr də öz gigiyenasına əməl eləmirlər. Böyüklərə də toxunacağıq. Böyüklər də bu səyahada var. Buyurun, doktor. Təbii ki, saç tökülməsində də parazitar xəstəliklərin çox mühüm rolu var. Parazitar xəstəliklər dedikdə biz bunu insan helmintləri, qurtlardan danışırıq. Yəni, baxın ki, onun orqanizmə tək saç tökülməsi deyil, bir çox xəstəliklərin törədicisidir. Demək olar ki, infeksiya törədiciləridir ki, həmin parazitlər orqanizmdə həmin fəsadları yarada bilir. Saçın tökülməsində nəyə görə biz parazitar xəstəliklər deyirik? Əgər orqanizmdə hər hansı bir askarit, lamblia, enterobioz, ya görürsən, angilistomalar, enterobiozlardan başqa, məsələn, toksikar olur, abstrixoz olur, çox qurt növləri var. Ən aktualı, ən çox insanlar arasında daha çox səslənən demək növü var ki, bu da insan orqanizmdə daha çox fəsadlar törədə bilir ki, öküz soliterləridir, soliterlər, məsələn, cırtdan qurtlardır, haşnanadır, birbaşa ali sinir sisteminə təsir edir. Ki, bu da təbii ki, orqanizmdə əsəb gərginlik yaradır və vitamin balansını pozur, immun sistemin zəifləməsinə gətirib çıxarır. Paraziti olan uşaqların əksəriyyətində arıq, cılız, görürsünüz, elə uşaqlar əsəbi, gərgin, yuxunun pozulması, yaddaş zəifliyi, zihni zəiflik və bu kimi hallarla, məsələn, bu uşaqlarda müşahidə olunur bu hallar. Amma baxın, saç tökülməsində də bunun birbaşa rolunu nəyə görə vurgulayırıq? Təbii ki, vitamin balansı pozulursa, orqanizmdə avitaminoz yaranırsa, mineralların balansı pozulursa, təbii ki, həmin saç tökülməsində də böyük rolu var. Paraziti ola-ola heç bir alopeciyanı, keçəlliyi olan xəstəni müalicə eləmək mümkün deyil. Əgər hər hansı bir vitamini uşaq qəbul edirsə, o onun orqanizminə bağırsaqlar vasitəsilə sorulduğu üçün lazım olan dərəcədə sorulmur. Və belə uşaqların əksəriyyətində anemiyalar olur,
mesela immün sistemin zayıflaması müşahidə olunur ki, bu da demək olar ki, saçın tökülməsinin müalicəsini nə qədər aparsa da istənilən nəticəni əldə etmək mümkün olmur. Bunları sadalamaqla yanaşı, biz rasparazitar xəstəliklərə toxunduqsa, dəri xəstəliklərindən də yan keçə bilmərik. Çünki qurdu olan xəstələrin əksəriyyətində təbii ki, üz dərisində səpqilərin olması, saç diblərində həddindən artıq səpqilərin olması müşahidə olunur. Dəridə olan sızanaqlar səpqilərin sağalmasında parazitlərin çox mühüm rolu var ki, əgər qurdu olan xəstələrin əksəriyyətində dəri xəstəliklərin sağalması mümkün deyil, deyərdim. Çünki biz bunun şahidi oluruq və dəfələrlə görürük. Müalicələrin içərisində apardığımız müalicələr sırf təbii üsullarladır və parazitar xəstəliklərin də müalicəsi məhz bizim klinikamızda tam effektiv aparılır və xəstələr bu parazitlərin tökülməsini gözləri ilə müşahidə edə bilir. Və bunun üçün də bunu parazitlərə mən toxundum ki, dəridə olan dəmirovlarda, istər psoriazda, istər məsələn ən ağır gedişli olan vitiligadı, vitiligada, məsələn istər dəridə olan sızanaqlar, vulgar sızanaqlar deyirik, səpqilər deyirik, yeni yetmələrdə, istər yaşlı nəsil arasında. Əgər qurd varsa, bir xəstədə askarid varsa, lambloz varsa, öd yolları öd axarında, demək olar ki, lambulozlu xəstələrdə seliyin miqdarı artır, öd kisəsinin funksiyası pozulur və öddə yaranan həmin seliyin miqdarı artdığı üçün öd yaxşı süzmür və gecə tutma şəkilli qaşınmalar və allergik səpqilərə gətirib çıxarır. Və saç dibində də həmin səpqilərin artması müşahidə oluna bilir və bunun üçün də dəridə olan problemlərin aradan qaldırmaq üçün saçın tökülməsində, istər zobun müalicəsində mütləq parazitar xəstəlikləri müayinəsi mütləq şərtdir. Hamilə qadınlarda, istər məsələn hamiləliyə uğurlu olmayan insanlarda belə parazitar xəstəliklər mütləq nəzərə alınmalıdır. Mən bunu dəfələrlə verilişlərimizdə də deyirəm və bunu əminliklə deyə bilirəm ki, çünki biz bunu praktik həkim olaraq, mən daha çox bunu təcrübələrimdə görərək təsdiqləyirəm ki, bir çox hamilə olmaq istəyən analar var ki, bugün ginekoloqlarımız bizim klinikaya müraciət edərək o xəstələri yönəldirlər. Və ondan sonra deməzdim ki, 100%-ində olmasa da, müəyyən bir 80-50% insanlarda biz bu nəticələri görürük. Parazitin qurd xəstəliklərinin müalicəsindən sonra hamiləliyi biz daha aydın görürük. Burada immun sistem bərpa olunur, orqanizmin məsələn, təmizlənməsi, detoks olunması və immun sistemin bərpası ilə yanaşı hamiləlik, bəzən səbəbsiz hamiləliklərə çox rast gəlirik ki, uzun müddət müalicə alan xəstələr var ki, onlar parazitar xəstəliyi müalicəsindən sonra heç biz ona elə olur ki, saçı müalicəsini veririk, qurdu müalicəsini veririk, ya məsələn, endokrin müalicələrindən ən çox məsələn, müraciət edən olurlar, məsələn, zob xəstəliklərindən, məsələn, yenə deyirəm, autoimmun xəstəliklərdən əziyyət çəkən insanlar olur ki, bunlarda parazitar xəstəliyi müalicəsi aparıldıqda asanlıqla müəyyən müalicələrə nəticələri əldə etmək mümkün olur. Bizim klinikamızda aparılan təbii üsullarla müalicələr kör təbii aparılmır. Və bunu mən aldığım son dəfə mən yenə də deyirəm, dünya patentini, indiki bugün o qədər hər şey qapalı olub ki, məsələn, müəyyən şeylər var ki, onları tam açıqlaya bilmədik. Vaxtında, məsələn, bizim dəvətlər var idi, biz o dəvətlərə gedə bilmədik. Dünya, məsələn, arenalarında müsabiqələrimiz var idi. Bunlar hamısı düzdür, dayandırılıb. Amma mən saçın müalicəsinin və lasyonların dünya patentini təsdiqlədim. Bilirsiniz ki, Koreyada bizi patentə görə, məsələn, saçın patentinə görə mən qızıl medal aldım. Amma o qızıl medal biz Azərbaycanda aldığım, məsələn, patenti idi. Evrazistka aldığım patent o qədər, məsələn, bürünç medala layiq görüldü. Amma Koreyada, Azərbaycanda aldığım saç balzamlarının, məsələn, patenti layiq görüldü qızıl medala. Bunu nəyə görə deyirəm? Amma bugün mən ondan sonra neçə illərdir işlədim, həmin saç lasyonlarının dünya patentini də aldım. Ki, bu günləri o gələcək illərdə Allahın köməkliyindən onu bütün dünya arenasına çıxartmağa nail olaraq Allahın köməkliyindən, tə ki dünyamız salamat olsun. Və vitiligaya mən toxundum.
vitiligası olan mənim xəstələrim var ki, dünyada bu xəstəliyində müalicəsi yoxdur və bu müəyyən üsullarla, müəyyən metodlarla istifadə olunur. Bunun da mən patentini almışam. Vitiliganın müalicəsi də bizdə çox uğurlu aparılır. Deyərdim, ən azından 80% xəstələrdə biz müsbət nəticə alırıq. Və bu vitiliganın tam müalicəsi. Bütün dəri xəstəliklərində, düzdür, mən bəzən deyərlər ki, Vəlahat xanım dermatoloq deyil, amma bu mənim hobbimdir və aldığım patentlər fitoterapiya geniş sahə olduğu üçün mən müəyyən sahələr üzrə daha effektli işlədim və bu nəticələri aldım. Dəri xəstəliklərində də çox effektiv, həmi bayaq qeyd elədiyim parazitar xəstəlikləri heç vaxt mən hər verilişdə toxunuram. Çünki o orqanizmdə o qədər çox xəstəliklər törədə bilir ki, istər mədə bağırsaq, istər öd qaraciyər, istər saçın tökülməsi, istər uşaqlarda ümumi zehni zəhli, inkişafdan qalma. Görün, sadaladıqca nə qədər bu xəstələrdə bu problemlər olur. Xəstə var ki, gedir həkimə mədə bağırsağından şikayət eləyir. Uzun müddət ürəyi bulanır, mədəsində ağrı hiss eləyir, köp olur, qəyirmə olur, bəzən həddindən artıq qəbizliyə meyilli olur, elə insanlar var, ishala meyilli olur. Bunların hamısının, məsələn, dəfələrlə müalicə alır xəstə, gəlir, məsələn, 50 yaşında, 60 yaşında xanım gəlib dəfələrlə olub ki, o xəstədə heç bir nəticə ala bilmir, deyir, nə qədər müalicə alıram. Amma burada parazit nəzərdən qaçdığı üçün həkimlər təbii ki, hərə öz ixtisası üzrə, istədiyi ixtisas üzrə müayinəsini aparır və xəstənin şikayətinə görə mədə bağırsaq problemi varsa, təbii ki, o mədə bağırsağından müayinəni aparır. Amma biz fərdi yanaşaraq paraziti yoxlayıb müayinə eləyən zaman, onda xəstə özü deyir ki, sonunda mən sizin çıxışa qulaq asıb qərar verdim ki, gedin baxın, bəlkə məndə də elə qurt var. Həmin xanımdan ən azı öz dediyinə görə 5 kiloya qədər deyir, qurt töküldü məndən. O şəkilləri çəkib bizə göndərib. Yəni, bunları biz gözümüzlə görür və bu faktdır. Yəni, bu xəstələr öz rahatçılığını sonra tapırlar. Yəni, bunu parazitin hər bir verilişdə mən ona toxunuram. Çünki bir çox xəstəliklərin yanaşı gedişli ola bilir. Ola bilər həmin insanın mədə bağırsağında problem olsun. Doktor, ümumiyyətlə, qurtlar mövzusunda sizi həmişə sakit, suskun niyə dinləyirəm? Çünki dəfələrlə bununla bağlı elə məqalələr oxunmuşam. İnanın, qurdun gətirdiyi fəsadlara görə şok olmuşam onları oxuyanda. Bəli, təbii ki. Hətta inanın, onların irəli səviyyə getməsi, orqanizmdə hətta gələcəkdə xərçəngi törətməsinə qədər məqamları papilomaların dəridə ət xallarının yaranması, uşaqlarda zilin, yaşlı nəsil arasında. Bax, askarit qaraciyər öd yollarında tıxac yarada bilir və sarılığa qədər gətirib çıxara bilir. Xəstə onu qaraciyər öd kimi müalicə edir, amma parazit nəzərdən qaçırsa, xəstə çox uzun müddət əziyyət çəkə bilir. Biz bunların dəfələrlə şahid olmuşuq ki, yaşlı nəsil arasında bayaq qeyd etdiyim kimi allergik həssaslıq, qaşınma, səpki yaranması, bəzən allergiyaların özündə də uzun müddət xəstələr antihistamin dərman preparatlarından istifadə edirlər və bu dərman preparatları get-gedə bir çox, məsələn, qurt xəstəliklərində istənilən içilən dərman preparatları bilirik ki, qaraciyəri yüklüyür və qaraciyərdə müəyyən fəsadlar yaradır. Bəli, böyrək və qaraciyər. Bəli. Sidik kisəsinə birbaşa təsir edən də antihistamin dərman preparatlardır. Sonra o uşaqlarda, məsələn, əksər insanlarda sidiyi saxlamama nəzərə çarpır. Bəli, bunlar hətta fikirləşmirlər ki, o hansı içdiyi dərmanlardandır. Biz bu mövzu o qədər genişdir ki və dərman preparatları ilə bağlı da gələcək verilişlərimizdə mən bir az qısa da olsa vurgulamaq istərdim ki, bəzən xəstələr o qədər uzun müddət müalicələr eləyirlər ki, o dərmanların orqanizmə yığılan olan toksiki təsirləri də onlarda müəyyən fəsadlar yarada bilir. Yəni, mövzu ətrafında çox danışmaq olar. Amma bugün mən saçdan danışdıq və parazitar xəstəliklərdən danışdıq. Parazitar xəstəliklərin əksəriyyətində yeni yetmələrdə valideynlər bəzən öz başına içdikləri uzun müddətli həblər. Ya bir reseptdə mən bir neçə dəfə rast gəlirəm bir çox qurt dərmanlarına. Bu da qaraciyəri yüklüyür, xəstə nəticə almır və klinikaya müraciət etdikdə biz baxırıq. Düzdür, indi biz hər şeyi açıqlamasaq da, müəyyən, məsələn, xəstələrdə, bugün bəzən həkimlər bitkilərə qarşı əvvəllər daha çox idi. Bugün o qədər bütün reseplərin əksəriyyətində mən bitki tərkibli dərmanların yazıldıqlarını daha çox görürük bugün. Çünki həqiqətən də bitkilərlə aparılan müalicələr tam zərərsizdir və bayaq qeyd etdiyim kimi klinikamızda aparılan müalicələr verilən bitkilərin hər bir tərkibi və
onların farmakoloji təsiri, kimyavi tərkibi nəzərə alaraq verilir. Hı-hı. Bizim verdiyimiz bitkilərin hər birinin öz, məsələn, kimyavi tərkib və insan orqanizminə təsir mexanizminə görə seçilir. Hı-hı. Bəzən bəzi reseptlərdə görürəm ki, heç o xəstəliyə dəxli olmayan, məsələn, dərman bitkiləri orada mövcuddur. Hı-hı. Yəni, bugün reseptlər çoxdur, internetdən, müəyyən yerlərdən götürürlər, istifadə edirlər. Amma o qədər də düzgün deyil. Çünki xəstəyə fərdi yanaşmaq lazımdır. Onun xəstəliyinə uyğun olaraq o dərmanlar, o bitkilər seçilməlidir. Və düzgün istifadə etdikdə daha effektiv nəticə almaq olar. Mən bilirəm ki, verilişimizin sonuna az qalır. Qısa da olsa, mən korona bu günləri, COVID-19 gündəmdədir. Burada bunun haqqında danışmayıb getsəm, özümü bağışlaya bilmərəm. Mən buradan əksər insanlara onu üst tutup demək istəyirəm ki, birinci növbədə şübhəli xəstələr, özünə əmin olmayan, özünü narahat eləyən xəstələrdən xahiş olunur ki, bir həkim kimi mən də deyirəm ki, klinikalara, insanlar arasına getməsinlər. Evdə öz sahə həkimlərindən məsləhətləşib, öz evlərinə dəvət eləsinlər həkimləri. Amma bugün çox insanlarda biz bilirik ki, rast gəlirik ki, xəstə ola-ola, cəmiyyət arasına çıxırlar və bu yoluxma da o üzdən çoxalır. Evdə müəyyən məsləhətlər onu verməyə istərdim ki, təbii vasitələrdən geniş istifadə edin. Bir çox ölkələrdə, məsələn, görürsünüz ki, qısa bir sujet o günü mən dinlədim ki, Türkmənistanda deyirlər ki, COVID-19 yoxdur. Hı-hı. Və bunlar daha çox üzərlikdən istifadə olunur. Hal-hazırda başımda belə bir söz deyilir. Hər kəsdə buna təbii ki, inancımız var. Hı-hı. Demirik, üzərliyin həqiqətən də tərkibi çox zəngindir. Onun tərkibində aşı maddə var və onu dəmləyib içmək təhlükəlidir. Bunu buradan qeyd etmək istəyirəm ki, insanlar bilib-bilmədiyi şeyləri istifadə etməsinlər. Hı-hı. Onun tərkibi o qədər güclüdür ki, o insanda zəhərlənmə verə bilər. Ona görə o aşı maddə olduğu üçün bitkiləri seçərkən və düzgün mütəxəssislərə müraciət etmədən onları içməkləri də tövsiyə olunmur. Amma ev şəraitində sadə üsullardan limondu, nanədi, sirkədi, məsələn, bir çox reseplər var ki, o reseplərdən istifadə edə bilərlər. Yəni, bizim də Facebook səhifəmiz var, Instagram səhifəmiz var. Buradan izləyə bilərlər, orada müəyyən reseplər var. Yəni, bunu nəyə görə vurğulayıram? Bir mütəxəssis kimi, bir fitoterapevt kimi buradan insanlara səslənmək istəyirəm ki, hər eşidib, hər bildiyiniz, hər gördüyünüz, hər bir şey yerli-yersiz istifadə eləməyin. Bugün dəmlənilən bitki bugün içilməlidir və o səhərə qalarsa, tərkibində aşı maddələr yaranır və zəhərlənməyə gətirir. Doktor, adicə evdə dəmlədiyimiz çayı belə dəfələrlə doktorlar deyir ki, onu təzə-təzə dəmləyir. Bəli, çünki səhərə artıq onun içində ağır metallar yaranır. Bəli, hələ toksik təsir yaranır. Bəli. Ona görə də, məsələn, kəkli otudur, zəncəfildir, məsələn, çörək otudur, bunların hamısı deyilir. Xəstələr bəzən çörək otunu çox mənə müraciət olunur, zəng olunur, deyilir. Çörək otunu da olduğu kimi düzgün istifadə olunmadıqda güclü allergik təsiri var. Zəncəfilin də onu kimi. Bunları az dozayla gündəlik istifadə etsəniz daha yaxşıdır. Nəinki bir xörək qaşığı tökürlər balın içinə, bunu yedim, onu qarışdırdım. Bunlar o demək deyil ki, siz koronanın qarşısını alacaqsınız. Koronanın qorunmaq yolu bu hava tamcı ilə keçən virusdur, infeksiyadır. Bunun üçün təbii ki, bu virusun qarşısını almaq üçün İlk öncə gigiyenik qaydalar və ara məsafə deyilən kimi maskalar, əllərin tez-tez yuyulması və xəstə insanlar bilə-bilə bayra çıxmamaq. Və bunlar daha ciddi nəzarət olmalıdır. Həqiqətən bugün çox acınacaqlı vəziyyətdir. Ölkəmiz bununla mübarizə aparır. Dövlətimiz, məsələn, istənilən bütün xəstəxanalarımız doludur. İnsanlar gərək özləri-özlərində məsuliyyət hiss eləsinlər və çalışsınlar ki, qohumunu, qonşusunu, əqrabanı qoruyun. Və bu bulaşıcı xəstəlik, təbii ki, təkrar da yoluxmalar var. Hı hı. Yəni, o demək deyil ki, mən bugün keçirdim, mənə keçməz deyə bir şey ki, deyil. Bəli, təkrar yoluxmalar da var. Və bugün bunun üçün də daha çox evdə qalmaq məsləhət görür. Əgər biz bugün danışırıqsa ki, yoluxucu xəstəliklərdən, parazitar xəstəliklər özü də yoluxucudur. Hı hı. Və immuniteti zəif olan insanlar daha çox yoluxur. İmmun sistemin bərpasını etmək üçün
düzgün qida rasyonu olmalıdır. Və insanlar kiminsə reseptindən istifadə etməklə, kiminsə müalicə metodundan istifadə edərək özlərini müalicə etməsinlər. İstər saç dökülməsində, istər parazitar xəstəliklər, istər ödqaraciyyər xəstəliklərində. Bütün bu xəstəliklərin başlıca səbəbi düzgün müalicənin aparılmamasıdır. Və uzun müddət davam edən xəstəliklər, xroniki xəstəliklər düzgün diagnostikanın olmaması və xəstələrin öz başına ev şəraitində müəyyən reseplərdən, internetdən apardığı müalicələrdir ki, bu da sonradan istənilən effekti vermir. Mən qısa da olsa enurezlərə toxunmaq istərdim. Enurezlər uşaqlar arasında çox böyük, məsələn, geniş yayılmış mövzudur. Və bu enurezi olan xəstələri də biz çox görürük və çalışırıq ki, daha çox bu xəstəlik haqqında insanların informasiyası olsun. Uşaqlarda kiçik yaşlı uşaqların əksəriyyətində, hətta kiçik yaşlı deməzdim, 20 yaş, 18 yaş, 16 yaş olan xəstələr də bizə müraciət edir enurezlə bağlı və bunların müalicəsində də axtardıqda çox vaxt parazitar xəstəliklər durur. Qurt xəstəliyin özü enterobiozlar kiçik yaşlı uşaqlarda ən çox enurezin olmasına səbəb olur. Və bunun üçün də enurezi olan uşaqların təbii ki, ali sinir sisteminə təsir etdiyi üçün qurt xəstəlikləri haşna analarda enurezin olması qaçılmazdır və görünür. Ona görə enurezi olan uşaqlar bizdə bir ay, ay yarım müddətinə tam müalicəsi aparılır. Uzağı iki ay ərzində tamamilə bu xəstəlik aradan qalxır. İstənilən yaş devrində enurezin müalicəsi klinikamızda tam effektiv, deyərdim ki, müalicə olunur. Və bunun üçün mənim Koreyadan gətirdiyim aparatımız da var. Həmin aparat vasitəsilə də həmin 2-3 gün ərzində həmin xəstələrə həmin o prosedur aparılır və o enurezin paralelde təbii müalicələrlə tam effektiv nəticəsi olur. İstər xanımlarda olsun, məsələn, sidik qaçırma, bəzən uşaqlıq sallanmalarında, bəzən həddindən artıq kök insanlarda, sidik bağlarının boşalmasında da bu xanımlar arasında enurezlər çoxdur və onlar istənilən vaxtı klinikamıza şəkərli diabet xəstələrində həmin aparat vasitəsilə həmin demək olar ki, enurezin qarşısını almaq mümkündür və tam müalicəsi aparılır. Doktor, çox üzr istəyirəm. Yaxşı olar ki, bir qədər də klinikanızda o digər sahələr var ki, fəaliyyət göstərsiniz. Məsələn, siz danışdıqca mən dinləyirəm, orada endokrinologlarınız, nevroloqlarınız. Bu barədə də məlumat verərdiniz ki, insanlar yəni, təkcə bir aspektdən deyil də, çox böyük bir bucaqdan baxa bilər əslində sizin klinikanıza. Bəli, təbii ki, insanlar həmişə ki, mən təbii vasitələrdən çox danışıram. Düzdə, həkimlərimizin də çıxışları olur. Amma mən təbii vasitələrdən danışmaq üçün hamı elə bilir ki, orada tək təbii müalicələrdir. Amma klinikamız çox profilli klinikadır. Təbii ki, burada endokrinoloji müayinələr və müalicələr aparılır. Allergoloji, çox böyük allergoloji şöbəmiz var. Bilirsiniz ki, Profesor Lalə xanım Allahverdiyeva, allergoloq, Bakı şəhər üzrə baş allergoloq Lalə xanım da bizim klinikamızda fəaliyyət göstərir və bununla yanaşı ginekoloqdur. Bizə gözəl fizioterapevtik müalicə metodları var ki, kinoziterapiyadır. Bunlar hamısı klinikamızda var. Həmçinin endoskopik şöbəmiz var, endokrinoloji, mədə-bağırsaq xəstəlikləri şöbəsi var və endoskopik müayinə, kolonoskopiya, bunlar da çox gözəl, geniş, hamısı Yapon aparatlarıdır və tam müasir avadanlıqlardır və mən köhnə aparatları həmişə sevməmişəm, ən müasir aparatları, həmişə də təzə almaq sevmişəm. O yüzdən də gözəl kosmetoloji kabinetimiz var, plekserdir, fotona lazer cihazıdır, lazer cihazıdır. Bütün demək olar ki, tibbin bir çox sahələri klinikamızda var və bununla yanaşı biz, mən kosmetologiyanı özüm sevdiyim üçün, həmişə kosmetoloji sahəyə daha çox diqqət ayırıram. Təbii ki, ultrasəs müayinəsidir, bütün klinikalara olduğu kimi bütün mütəxəssislərimiz var, terapevtlərimiz var. Amma ən çox biz endoskopik müayinələrdir, kolonoskopikdir. Yəni, ən çox bu gastroenteroloqun müayinə və müalicələrinə də. Çünki biz bəzən paralel aparırıq bəzi müalicələri, paraziti olan xəstələri müalicəsindən sonra əgər mədə-bağırsaq xoraları olarsa, mədə-bağırsaq problemi olan xəstələrimizdə də təbii ki, həm dəqiq müayinələr, bizim ən yaxşı mütəxəssislərimiz var ki,
Ve mesela Azer doktor özü çok güzel ilk endoskopistlerdendi ki klinikamızda faaliyet gösterir ve biz laboratuvar mesela geniş laboratuvar muayenelerimiz var ve laboratuvarda olan reaktifleri ben özüm birbaşa sipariş elətdirirəm ve daha dəqiq düzgün olması için sırf laboratuvar mesela muayenelere ben daha çok üstünlük veririm. O yüzden de qurdun bütün muayene ve malice metotları bizim klinikamızda mevcuttur. Çünkü muayene metotlarının esas kökünde düzgün diagnostika durur. O yüzden bütün bu reaktiflerin, derdim ki, trihaniyalladı, abstrihozdu, toksikardı, mesela nevropatologlara daha çok lazım olan o reaktiflerin her biri bizim klinikamızda var ve istenilen her bir hekim de müraciət edir. Ben kısa da olsa onu demek istedim ki, bizim laboratoriyada analizler, ben kütləvi heç bir yerden analiz kabul eləmirəm. Nə də bizim menecer yoxdur ki, geçsin bir-bir klinikaları gəlsin, bizə analiz göndər. Bu yox. Biz klinika daxili və kimsə göndərsə kabul edir. Nəyə görə? Daha dəqiq, düzgün müalicənin, müayinənin aparılması üçün özümüzün yetərli, məsələn, personalımız var və daha dəqiq müayinələrə üstünlük veririk. O yüzden də klinikada aparılan müalicələr içərisində çox-çox, məsələn, bayaq dediyim ki, gastroenteroloji şöbəmizdə çox mesela Yunis doktor dəfələrlə çıxış eləyir. O da mesela çok güzel həkimlərimizdir. Mesela allergologiya sahəsi bugün bilirik ki, insanlar arasında allergoloji xəstələr çoxdur. Bugün qış aylarında allergik rinitlərdir, qaymaritlərdir. Mesela bunların həm təbii vasitələrlə, həm konservativ müalicələrlə yanaşı gedişli aparır. Bizdə klinikamız o kadar bir-birindən sıx əlaqəli işləyir ki, ona göre de biz bütün həkimlər bir-birindən yani yanaşı gedişli xəstəlikləri daha dərindən, daha dəqiq araşdırabilirik ve daha düzgün müalicə aparırıq. Doktor, siz danışdıqca da o sahələrdən hər birini uzlaşdırıram. Məsələn, o allergik nəticələr olsun, qurd xəstəliklərində də görünür, öz-özlüyündə də, yəni birincili olaraq da orqanizmdə olur. Yəni istənilən adam kompleks yanaşmanız var. Təşəkkür edirəm sizə. Çox sağ olun. Biz ayrılan zaman yekunlaşır. Siz isə özünüzə yaxşı baxın. Bu günlərdə yalnız özümüzü qorumağa çalışaq, sağlam qalmağa çalışaq. Sağ olun.